Fəaliyyət Azad İqtisadi Zonası gələn il investorları qəbul etməyə hazır olacaq. Zonanın təməl qoyma mərasimində iştirak edən Prezident İlham Əliyev Dövlət Televiziyasına müsahibəsində onu da deyib ki, artıq birinci görüləcək işlər planlaşdırılıb. 850 hektarın 60 hektarı layihələndirilib. Bugündən etibarən tikinti işləri başlanacaq. İnfrastruktur layihələri, biznes mərkəzi, gömrük keçid məntəqəsi və lazım olan digər sahələrdə işlər görüləcək. Dövlət başçısı Ələt Azad İqtisadi Zonasından gözləntilərə də toxunub. Bu zonanın yaradılması əminəm ki, Azərbaycanın qeyri-neft sektorunun, iqtisadiyyatımızın qeyri-neft sektorunun inkişafına xidmət göstərəcəkdir. Eyni zamanda burada yaradılacaq infrastruktur investorlar üçün cəlb edici olacaq. Ölkəmizə yeni texnologiyalar gələcək, yeni iş yerləri yaradılacaq. Və burada işləyəcək Azərbaycan vətəndaşlarının əmək haqqı yüksək olacaq, rəqabət qabiliyyətli məhsul istehsal olunacaq və bizim qeyri-neft sektorumuzun ixrac imkanları genişlənəcək.